Qiymətli dostlar, bugün mən sizə Anar müəllimə Allah verdiyimin fizika test toplusundan iki məsələni tanış edəcəm. Məsələn, birinin şərti belədir. Deməli, düz xəttli hərəkət edən cismin koordinat zaman qrafikləri verilmişdir. Hansı halda gedilən yol yerləşmənin modundan böyükdür. Məlumdur ki, yalnız cisim bir nöqtədən digər nöqtəyə düz xətt boyunca gedərkən, o halda yəni gedilən yol yer dəyişməyə bərabərdir. Qalan hallarda həmişə gedilən yol yer dəyişmədən böyükdür. İndi burada da əgər biz qrafiklərə fikir versək, istər A, istər C, istər D, istər Y variantlarında cisim həmişə bir istiqamətdə hərəkət edir. Məsələn, A variantında görürsünüz cisim deməli X oxu istiqamətində yeniləşən, sonra yavaşlayan hərəkət edir. Yəni burada cisim istiqamətini dəyişmir. C variantında da yenə cisim X oxu istiqamətində yavaşlayan, sonra yeniləşən. D variantında X oxun əksi istiqamətində yavaşlayan. Y variantında isə cisim X oxun əksi istiqamətində yeniləşən hərəkət edir. Yəni bu halların heç birisində cisim istiqamətini dəyişmir. Amma B variantında isə göründüyü kimi cisim əvvəl X oxun əksi istiqamətində yavaşlayan, sonra isə müəyyən zamandan sonra X oxu istiqamətində yeniləşən hərəkət edir. Ona görə də yəni bu halda gedilən yol yer dəyişmədən böyükdür. Yəni burada düzgün variant B variantı olur. Digər məsələ isə belədir. Deməli, düz xəttli hərəkət edən iki cismin koordinat zaman qrafikləri verilmişdir. Soruşur ki, 3 saniyə sonra cisimlər arasındakı məsafəni hesablayın. Məsələn, şərtinə alıb burada qrafiklər verilib. Və burada göstərir ki, burada mən unutmuşam, burada L hərfidir. Yəni bu qrafik üçün başlanan sürət sıfırdır. Yəni soruşulur ki, yəni 3 saniyə sonra həmin cisim arasında məsafə nəyə bərabərdir? Yəni mən burada indi bunu ədəd oxu üzərində bunu təsvir etmişəm. Tam aydın olmasın. Yəni hər birinci və ikinci cisimlər, yəni bu birinci cisimə aiddir, bu ikinci cisimə aiddir. Hər ikisi yəni başlanğıc koordinatı sıfırdır. Sadəcə bunlar əks istiqamətdə hərəkət edirlər. İndi bu qrafika, birinci qrafika baxanda görən birinci cisim düz xəttli bərabər sürətlə hərəkət edir. Yəni bir saniyədən sonra bunun son koordinatı 1 olur. Biz ona görə onun sürətini təyin edirik. Yəni həmin sürət 1 metr bölü saniyədir. Bugün mən sizə fizika test toplusundan bir neçə məsələ həllə tanış edəcəm. Hansı ki, həmin bu fizika test toplusu Anar müəllim Allah Birdiyevin bu yaxınlarda nəşr etdiyi fizika test toplusudur. Onu da qeyd edim ki, yəni bu test toplusu həm abituriyentlər, həm də MİQ və sertifikasiyaya hazırlaşan müəllimlər üçün çox dəyərli bir test toplusudur. Mən də bugün həmin test toplusundan bir iki məsələni, yəni düşündüyüm kimi həllini sizə nəzərə çatdıracağam. Məsələn, birinci şərti belədir. Cismin hərəkət tənliyi x bərabərdir 6-8 t plus 2 t kvadratı şəklindədir. Cisim neçə saniyədən sonra koordinat başlanğıcından keçər. Məsələn, şərtinə bax burada, yəni şəkli bunu təsvir etmişəm. Yəni tənlikdən göründüyü kimi, yəni başlanğıc koordinat müsbət 6-dır. Yəni bu cisim koordinat başlanğıcından sağ tərəfdə 6 metr məsafədədir. Amma sürəti mənfi 8 metr bölü saniyədir. Yəni o deyən yəni cisim x oxun əksi istiqamətində hərəkət edir. Və neçə saniyədən sonra bu deyir koordinat başlanğıcından keçər. Ona görə bu tənliyi bax olduğu kimi yazırıq. Sonra burada x-i yəni x 0 götürürük. Yəni sənin şərtinə görə. Sonra bax burada belə bir kvadrat, yəni bir çevrilmiş kvadrat tənliyi alınır. Sonra bu çevriliş kvadrat tənliyi də həll edirik və tapırıq ki, 3 saniyədən sonra cisim koordinat başlanğıcından keçər. Digər məsələmiz isə belədir. Deməli, düz xəttli hərəkət edən cismin sürətinin proyeksiyasının
Zaman grafiği verilir. Cisim 4 saniye müddətində, cismin 4 saniye müddətində yer dəyişməyə görə orta sürətini hesablayın. Məsələn, şərtinə uyğun burada grafik verilib. Qrafikdən göründüyü kimi cisim əvvəl 1 saniyə x oxun əksis istiqamətində yəni 2 metr belə saniyə başlanan sürətlə hərəkət edir və 1 saniyədən sonra onun sürəti olur 0. Sonra isə cisim yenidən x oxu istiqamətində 1 saniyə bərabər yeniləşən hərəkət edir. 2 saniyə isə düz xətlə bərabər sürətlə hərəkət edir. Və bizdən soruşur ki, yer dəyişməyə görə orta sürəti hesabla. Ümumiyyətlə orta sürət yəni gedilən ümumi yolun sərfindən ümumi zamana nisbətidir. Burada biz əvvəlcə deməli cisim ki x oxun əksis istiqamətində 2 metr bölə saniyə başlanan sürətlə hərəkət edir. Ona görə biz deməli yer dəyişməsini hesablayırıq.